Söhbət dünya çempionu Magnus Carlsen'in outsider Michael Adams'ın müqavimətini qıra bilməməsindən gedir. İngiliz şahmatçının müdafiəsini yara bilməyən Carlsen son nəticədə onunla sülh bağlayıb. Turun mərkəzi görüşündə sabiq dünya çempionları Vladimir Kramnik və Vişvanatan Anand daxalları yarı bölüb. Eyni nəticə Maxim Vaşelagra Fabiano Caruana qarşılaşmasında da qeydə alınıb. Təmsilçilərimizdən Şəhriyar Məmmədyarov Hollandiyalı Anish Giri ilə sülhə razılaşıb. Turnirdəki digər həmyerlimiz Rauf Məmmədov isə yarışın iki liderindən biri olan Wesley Soya məğlub olub. Magnusun xalitçisi sonu 4-cü turdan sonra yarışın vahid liderinə çevirib. Amerikalı aktivindəki 3.5 xalla turnir cədvəlinə başçılıq edir. Onu 3 xalla Carlsen izləyir. 2.5 xala Malik Kramnik 3-cü sıradadır. Aktivində 2 xal olan Anand və Vaşelagraf 4-cü, 5-ci yerləri bölüşdürür. Məmmədov, Qri, Məmmədyarov və Caruana 1.5 xalla 6-cı, 9-cu pillədə qərarlaşıb. Turnir cədvəlinin sonuncusu isə 1 xal olan Michael Adams'dır. Orxan Zəfərzadə, Emin Məmmədzadə, Şəmkir.